Onlarla maşın yolun ortasında park edilib. Digər avtomobillərin hərəkəti çətinləşib, yolda sıxlıq yaranıb. Görüntülər Xətai rayonu Afiyədin Cəllov küçəsindəndir. Demək olar ki, hər gün axşam saatlarında, hərəkətin pik olduğu vaxtda bu mənzərə yaşanır. Yaxınlıqda məşhur əyləncə mərkəzinin dayanacağı olsa da, bəzi sürücülər maşınlarını yolun ortasında saxlamağa üstünlük veriblər. Sözü gedən ərazidə avtomobillərin park edilməsinə icazə verən heç bir nişan yoxdur. Əksinə, parkingi qadağan edən nişanlanma xətti var. Amma üzərində maşınlar dayandığından onu axşam lentə almaq mümkün olmadı. Hörmətli tamaşaçılar, yerdə gördüyünüz təhlükəsizlik adacığı nişanlanma xətti müxtəlif nəqliyyat axınlarını bir-birindən ayırır. Yol hərəkəti haqqında qanunda göstərilir ki, məhz belə nişanlanma xətti olan ərazilərdə avtomobillərin saxlanması qanunsuzdur. Avtomobillərin bir hissəsi təhlükəsizlik adacığının içərisində, bir qismi isə yolun ortasında saxlanıldığından Xətai metrosu, eləcə də mərkəzə doğru aparan yol xeyli daralır. Təhlükəsizlik adacığı var da burada üç bucaq. Orada saxlayırlar içində. Saxlayırlar. Hər gün burada eyni vəziyyətdir. Axır vaxtlarda hər gün başlayır. Bu sıxlıq yaradır mı? Sıxlıq yaradır. Əlbəttə onsuz sıxlıqdır bu da. Keçmək olmur. Bu biraz da sıxlıq yaradır. Var bir xeyli. Yəni ona görə ki, yəni yol darlaşır, yəni insanlar biraz narahat olurlar ona görə. Bu hər gün təkrarlanır bu mənzərə, hər gün yoxsa? Yəni hər gün mən burdan istifadə eləməsəm də mən olanda, yəni mən burdan keçəndə görürəm ki, yəni açan keçmisiniz, görmüsünüz. Hə, var da yəni bu sıxlığın olması problem yaradır. Məsələ ilə bağlı Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi Vaqif Əsədov etiraf edib ki, Afiyədin Cəllov küçəsində sözgedən ərazi də daxil olmaqla şəhərin müxtəlif hissələrində sürücülərin avtomobillərini qanunsuz park etmələri nəticəsində sıxlıq yaranır. Bölmə rəisi ərazi ilə bağlı araşdırma aparılacağını bildirib. Sözsüz ki, həmin əraziyə əməkdaşlarımız tərəfindən baxış keçirlər. Əgər həqiqətən də dediyiniz fakt aşkarlanırsa, qanunun tələblərinə uyğun ölçü götürür. Hər 100 metrdən bir məsafədə polis əməkdaşının xidmət aparmasını təmin etmək bu ümumiyyətlə mümkün deyil. Vaqif Əsədov deyib ki, bu tipli məsələlərdə sürücülərin də üzərinə böyük məsuliyyət düşür.